Müdafiə Nazirliyi müddətdən artıq həqiqi hərbi xidmət keçmək istəyənlərin, yəni MAHE-lərin qəbulunu elan edib. Bugündən etibarən Azərbaycan ordusunda müddətdən artıq həqiqi hərbi xidmətə könüllü daxil olmaq arzusunda olan vətəndaşların qəbuluna başlanılıb. Ən azı ümumi orta təhsilini və müddətli həqiqi hərbi xidmətini başa vurmuş 30 yaşına dək hərbi vəzifəlilər mart ayının 27-sindən aprel ayının 26-sına dək Azərbaycan ordusunun təlim və tədris mərkəzində fəaliyyət göstərən qəbul komissiyalarına müraciət edə bilərlər. Müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçularının hazırlığı kursuna qəbul olunmaq üçün müraciət etmiş vətəndaşlar qəbul komissiyaları tərəfindən hərbi xidmətə yararlılıq dərəcələrinin müəyyən edilməsi məqsədi ilə Müdafiə Nazirliyinin müvafiq tibb müəssisələrinə göndərilir. Hərbi həkim komissiyalarının qərarına əsasən hərbi xidmətə yararlı hesab edilmiş şəxslər qəbul imtihanlarına buraxılır. Fiziki hazırlığı, ümumi bilik səviyyəsi, düşünmə qabiliyyəti, peşə maraqları, ünsiyyət qurmaq, liderlik və qərar qəbul etmə bacarıqları, həmçinin fərdi psixoloji və digər keyfiyyətlərinin öyrənilməsi məqsədilə keçirilən imtihanları uğurla vermiş namizədlər kursa qəbul edilir. Kursu uğurla başa vuran şəxslərlə bağlaşma imzalanır və onlar ixtisaslarına uyğun müvafiq vəzifələrə təyin olunurlar. Namizədlər qəbul imtihanlarına müraciət edərkən aşağıdakı sənədləri təqdim etməlidirlər. Kursa qəbul olunmaq barədə qəbul komissiyasının sədrinə ərizə, şəxsən yazılmış tərcüməyi hal, əlyazma ilə bir nüsxədə, çap edilmiş şəkildə iki nüsxədə, xidmət, iş və ya təhsil yerindən xasiyyətnamə, təhsil haqqında sənədin notarial qaydada təsdiq edilmiş surəti bir nüsxədə, doğum haqqında şəhadətnamənin notarial qaydada təsdiq edilmiş surəti bir nüsxədə, şəxsiyyət vəsiqəsinin notarial qaydada təsdiq edilmiş surəti bir nüsxədə, niyə haqqında şəhadətnamənin notarial qaydada təsdiq edilmiş surəti bir nüsxədə, uşaqların doğum haqqında şəhadətnamələrinin notarial qaydada təsdiq edilmiş surətləri bir nüsxədə, evlər idarəsindən və ya yerli icra hakimiyyəti orqanlarından ailə tərkibi və yaşayış yeri haqqında arayış bir nüsxədə, 4 ədəd rəngli fotoşəkil, baş geyimsiz, anfas, deməli fotoşəkillərin 2 ədədi 3-4 cm-də olmalıdır, 2 ədədi isə 4,5-6 cm ölçüdə olmalıdır. Qeydiyyatda olduğu poliklinikadan dəri zöhrəvi, vərəm, ruhi əsəb, narkoloji və son 5 ildə infeksiyon xəstəliklərlə bağlı müraciət edib etməməsi barədə arayış, hərbi biletin bütün vərəqələrinin notarial qaydada təsdiq olunmuş surəti bir nüsxədə, sənədlərin qəbulu Bakı şəhəri Yasamal rayonu Şəfaət Mehdiyev küçəsi 76, Qızıl Şərq hərbi şəhərciyi Azərbaycan ordusunun təlim və tədris mərkəzində həyata keçiriləcək. Maraqlanan şəxslər aprelin 26-sı bazar günləri istisna olmaqla həftənin 6 günü saat 9-dan 17-yə dək həmin ünvana şəxsən müraciət edə bilərlər. Yalnız müddətdən artıq həqiqi hərbi xidmətdən hərbi xidmət keçmə haqqında əsasnamənin 156-cı maddəsinin E bəndirən, yəni xidməti uyğunsuzluğa görə ehtiyata buraxılmış hərbi qulluqçuların və əvvəllər məhkumluğu olmuş şəxslərin kursa qəbul üçün müraciət etməmələri xahiş olunur.